بسم الله الرحمن الرحيم. وإذ تقول للذي أنعم الله عليه وأنعمت عليه أمسك عليك زوجك واتق الله أمسك عليك زوجك واتق الله وتخفي في نفسك ما الله مبديه وتخشى الناس والله أحق أن تخشاه فلما قضى زيد منها وطرا زوجناكها لكي لا يكون على المؤمنين حرج في أزواج أدعيائهم إذا قضوا منهن وطرا وكان أمر الله مفعولا. Vəaleykum əssəlam və rəhmətullahi və bərəkatuhu. Qardaş sual verir ki, Əhsab surəsinin 37-ci ayəsinin təfsiri nədir? Bismillah, elhamdülillah. Allah Teala buyurur və iz təqulu lillədi ən'amallahu aleyhi. Yəni, bu xitab Allahın elçisinə sallallahu aleyhi və səlləm edir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, yəni o zaman yəni sən Allah Təalənin ona verdiyi nemət kimdir? Burada Zeyd ibn Hərisə radiyallahu anhudan gedir. Zeyd ibn Hərisə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin birinci yəni müvalilərdən olur. Yəni qullarından bir qul olur. Və Allah Təala onu İslamla nemətləndirir. Yəni Zeyd ibn Hərisəni Allah Teala İslamla nimətləndirir. Bu da Zeyd ibn Hərisə radiyallahu anhunun fəzilətidir ki, Allah Teala şəhadət edir ki, o müsəlmandır. Həqiqi müsəlmandır. Çünki Allah Teala şəhadət edir. Ən'amallahu aleyh, yəni İslamla, imanla o niməti biz Zeyd ibn Hərisə radiyallahu anhuya vermişdik. Və ən'amtə aleyhi, burada və ən'amtə aleyhi bu xitab ucu artıq Peyğəmbər sallallahu aleyhi və səlləmədir ki, sən də ona bir nemət olaraq o qul idi sənin yanında, məvali idi, azad etdin onu. Və onu təbənni elədin. Təbənni, yəni öz uşaqlığına, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm onu uşaqlığına götürdü. Yəni dedi ki, artıq bunu mən baxacam, bu mənim burada ərəblərdə, cahillik dövründə bu var idi. Məsələn, başqasının uşağını götürürdülər, baxırdılar və kim götürürdüsə nisbət ola olurdu. Və deyirdilər ki, Zeyd ibn Muhammed, əslində Zeyd radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem oğlu deyil idi. Amma onunla xitab olunurdu. Allah Teala bu ərəblərin bu adətini adət kimi qalmışdı ərəblərdə. Adət kimi qalmışdı və İslam gəldi bu adətə qadağan etdi. Yəni həqiqətən də bu adət qadağan etdi. Elə adətlər var, İslam gəlib onu iqrar edib, elə adətlər də var ki, onu İslam qadağan edib. Bu da qadağan olunan adətlərdən idi. Necə ki, Allah-u Teala başqa ayədə buyurur ki, Udu'uhum li-əbəihim. Yəni, o uşaqların öz ataları ilə çağırın. Yəni, baxan insanın adı ilə yox, o həqiqi ataları ilə çağırın. Ona görə İslam da Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisi var ki, o insana Allah lənət eləsin. Öz atasını qoyub başqa insana özünü nisbət edir. Atası başqa adamdır və deyir ki, yox, mən filankəsin oğluyam. Atası ona baxmadığına görə mi, nəsə başqa bir səbəblərə görə deyir ki, yox, mən onun oğlu, həqiqi onun oğludur. Amma özünü başqasına nisbət edir. Bunu İslam qadağan eləyir. Bunu İslam qadağan eləyib, həqiqi atasən o niməti, yəni ata səni dünyaya gətirmək nimətini sən inkar eləyirsən. Sən onu inkar eləyirsən, ona görə İslam da qadağan eləyib ki, həqiqi atanı qoyub başqa bir insan, hətta o sağa baxsa belə ona özünü nisbət eləyə bilməzsən.
Ve burada da ve en'amte aleyhi peygamber sen onu azat edilir kulluktan ve onu öz oğulluğuna götürür ve İslam da gelir onu qadağan edilir. İnsanlar da hoca artık Muhammed ibni Zeyd ibni Harise değiller. Muhammed, Zeyd ibni Muhammed değil miydi? Emsik aleyke zevceke, burada emsik aleyke zevceke yani Zeyd ibni Harise radıyallahu anhu peygamber sallallahu aleyhi ve sellem onun yani azat ettikten sonra şerefini kaldırmak için yani onu çok istiyordu. Bir de Ayşe radıyallahu anh'den hadisler gelmişti ki hansa bir yola gönderende koşuyor meseleni Zeyd ibn Harise radıyallahu anh'unu yani onların üzerine bahçı koyurdu. O Peygamber sallallahu aleyhi ve sellemin sevin hubbu Resulullah sallallahu aleyhi ve sellem değildi. Yani Peygamber sallallahu aleyhi ve sellemin sevdiği şahs değildi o. Zeyd ibn Harise. Ve Zeyd ibn Haris radıyallahu anhu Allah'ın elçisi öz emsi kızı Zeynep'i radıyallahu anhani onunla evlendirmişti. O da Kureyş'ten idi. Zeynep radıyallahu anha nice ki başka hadislerde gelmişti ki en efsel kadınlar yani hem nesep olarak yani Kureyş kadınlarıdır. Peygamber sallallahu aleyhi ve sellem ve bütün peygamberler en şerefli nesilden gönderilirdi. Bu kıssa da nice ki Ebu Süfyan'la Herakl'ın diyalogunda geçir. En şerefli nesilden gönder. Peygamber sallallahu aleyhi ve sellem en şerefli nesilden gönderilmişti. Kureyş nesilinden. Ve burada kabilesinden. Burada emsik aleyke zevceke yani Zeyd radıyallahu anhu ile Zeynep radıyallahu anh'ın arasında yani ayrılmak meselesi ortaya çıkır. Yani artık Zeyd radıyallahu anhu istiyor ki yani Zeynep radıyallahu anh'dan ayrılsın. Gelip Allah'ın elçisine sallallahu aleyhi ve selleme deyir ki ben yani onu boşamak istiyorum. Onunla yani yaşamak istemem, ayrılmak istiyorum. Ve Peygamber sallallahu aleyhi ve sellem de ona nasihat eleyerek diyor ki emsik aleyke zevceke. Yani emsik Arap dilinde daha da yani güçlü manada geliyor ki möhkem tut. Yani öz yoldaşlığı boşama möhkem tut. Vattakillah. Yani Allah'tan kork. Yani hem zevce için, zevcenin meseleleri için hem umumen yani öz işleri için yani onu boşama, sabırlı ol. Yani onu boşama. Yani aranızda hansa bir şey baş verip dese de yani boşama, telesme. La testa'cil yani meselelerde telesme. Ona göre Müslüman da yani lazımdı ki yani bir şey olan kimi arvat kişi arasında yani bu birinci boşama meselesine el atmamalıdır. Yani burada ayeden çıkan faydalardır. Ve Peygamber sallallahu aleyhi ve sellem yani Zeyd radıyallahu anhu ona müşavereye gelir. Ve Peygamber sallallahu aleyhi ve sellem müşavarada yani nasihatte sadık ve doğru bir insan idi. Sadık ve doğru bir insan idim. Ona göre yani kim senden gelip meşveret eliyse sen sadık ve doğru bir nasihat elemelisin. Ona göre Peygamber sallallahu aleyhi ve sellem sahibisi var ki el mustaşaru muhtemen yani müşaver olunan insan emin insan olur. Emindi. Yani sen onun eybini ve bir nefer gelip sana öz meselesini açırsa onun eybini yaymamalısan bazı insanlar var mescid imamları ve başka yani ilim talebesi ve başkası ki kimse gelip senden bir gizlince öz meselesini yani meşveret ileyende onu yayır. Demeli bu emin adam değil. Yani müşavara olunan adam emin adam olmalı. Onun eybini, onun sirrini yaymamalısan. Ve tuhfi fi nefsike ve tuhfi fi nefsike mallahu mubdihi ve takşennas. Burada da Allah Teala buyuruyor ki ve tuhfi fi nefsike. Bu hitap kimedi? Bu hitap Peygamber sallallahu aleyhi ve sellemedi ki sen nefsinde olanı gizledirsen. Mallahu mubdihi ama Allah Teala onu yüze çıkaracak. Yani burada Peygamber sallallahu aleyhi ve sellem gizlettiği şey neydi? Allah Teala takdiriyle bilirdi ki Allah Teala Ehli Sünnet ve Cemaat itikadına göre Allah Teala öz kullarının emellerini yani özü yaradı ve yaratmamıştan kabak da bilirdi.
Bu Allah Teala'nın geniş ilmine ehate edir. Ehate edir. Ve tuhfi fi nefsike mallahu mubdihi. Sen nefsinde gizlettiğini Allah Teala yüze çıkaracak. Yani Allah Teala vehiyle, ilhamla, yani o da vehinin bir növüdür, bildirmiştir ki sen Zeyd radıyallahu anhu, Zeynep radıyallahu anhani, hansı ki Peygamber sallallahu aleyhi ve sellem emisi kızıydı da o, onunla evlendirin, onu boşayacak ve sonra sen onu alacaksan, bunu bilirdi. Ama tebliğ etmek, yani çattırmak, insanlara bildirmek emir olunmamıştı. Vatakşenler, hani Peygamber sallallahu aleyhi ve sellem kalbinde, yani bir ne burada alimler de getirir ki, yani heya var idi ve hemçinin de münafiklerin sözünden korkurdu. Yani o bakımından ki münafıklar yayacak ki buna bak. Yani ve hemçin Ərəblərdə de belə bir adet var idi de. Yani uşağı götürdüsə ona, yani bakan adama yani ata kimi bakırdılar. Yani o uşağın, götürdüğü uşağın, yani Zeyd ibn Harisə radiyallahu anh'ın yoldaşı ilə bu evlənib. Yani Allah'ın elçisi sallallahu aleyhi ve sellem belə sözlərdən. Onları da münafiqlər yayırdılar elə şeyləri. Necə ki Ayşə radiyallahu anh'ın qissəsində, necə ki münafiqlər Ayşə radiyallahu anh'ə böhtən attılar. Necə ki Ayşə radiyallahu anh'ə böhtən attılar. Bugünkü gündə Ayşə radiyallahu anh'ə böhtən atanlar münafiqlərdir. Ve böylelikle de Allah ve takşen nese, yani sen insanlardan korkursan o bakımından ki Peygamber bu sözlerden korkurdu. Heya eliyirdi ki ve insanlar danışacaklar. Vallahu ehakku en takşa, yani Allah Teala daha layıktı ki korkmağa. Yani burada artık, yani bu Allah'ın takdiridir. Allah Teala hansısa bir şeyi vehy edipse bundan narahat olma. Bu Allah Teala'nın bir koyduğu bir takdirdir. Yani hatta insanlar nese danışsalar da sen ele bir ondan sonra gelen ayeler de yani onu bildirir. Sen narahat olma. Yani sen Allah'ın sana nazil elediğini çattırırsan. Sen vehyini çattırırsan. Sen yani havasından danışmırsan. Əməl eləməğindən baxmayaraq və sözünə baxmayaraq, həm əməl baxımından, həm söz baxımından hamısı Allah-u Teala sənə vəhy elədiyi bir şeydir. Fələmmə qada zeydun minhə vatara, o zaman ki qada ucu artıq Zeyd radiyallahu anhu öz yoldaşından tamamilə qutarır, tamamilə ayrılır, ya həm qəlbində ona qarşı heç bir şey qalmır, yani ki hiçbir şey kalmır, qada mənası odur, her tərəfli qutarır, minhə vatara, bütün vatara burada artık ihtiyacı, yani qutarır öz, yani boşanma məsələsi bitir, iddə bitir, yani hansı ki Peygamber sallallahu aleyhi ve sellem ayələrdən də bilinir ki, yani boşanmış qadın kişi qadını boşadısa, yani iddə vaxtı var. İddə qutarandan sonra ucu artık o başkasına köçə bilər. Yani bunlar hamısı bittikten sonra zavvacnakehe, fikir ver. Allah Teala deyir ki biz seni onunla evlendirdik. Bir var, hansısa bir qadını kim evlendirir? Onun atası, velisi. Ama Allah Teala ona velilik edir. Deyir ki biz seni evlendirdik. Yani radiyallahu anha Zeynep radiyallahu anh, müminlerin anası, mehirsiz, velisiz, şahitler olmadan, yani Allah Teala onu evlendirdi. Ona göre Zeynep radiyallahu anha Peygamber sallallahu aleyhi ve sellemin başka zövcelerin yanında öynürdü ki Allah bizi, məni evlə, ama sizi, sizin atalarınız evlendirdi, ama məni Allah evlendirdi. Bu da yani bir fəzilətdi. Fələmmə qada Zeyd, yani elə bir sahabe yoxdur ki Quranda sərih adı çəkilsin bir dənə Zeyddən başqa. Bu da onun fəzilətini bildirir və həmçinin Allah-u Teala Zeyd deməsi açıq aydın, ucu artıq insanlara qaranlıq qalmasın ki söhbət kimdən gedir. وَزَوَّجْنَاكَهَا لِكَيْ لَا يَكُونَ عَلَى الْمُؤْمِنِينَ حَرَجْ. Müminlərə, yani günah olmasın,
sıxıntı olmasın. Yəni sabah bir suyun, məsələn, möminlər, məsələn, deyək ki, oğulluğa uşaqlar götürüblər. Onun oğlu deyil. Oğulluğa uşaqlar götürüblər və o uşaq böyüyür və evlənir və sonra boşuyursa, o baxan adam onunla evlənməsində heç bir yəni harac, yəni günah yoxdur. Çünki bunu Allah Teala Quranda deyir, həm sözlə və əməllə də həyata keçib. Ona görə bu məsələ ortadan qalxsın deyə ərəblərdə bu şey biraz böyük görsənirdi, nəfsə ağır gəlirdi. Bu məsələ ortadan qalxsın deyə Allah Teala həm Quranı, yəni sözlə göndərdi, həm də əməllə insanlar arasında bunu, yəni bu hadisə ilə isbat etdi. Ona görə deyir ki, fi əzvaci ədiyaihim. Burada yəni o uşaqların, siz baxdığınız o uşaqların bir var iddia eləyir ki, bu mənim həqiqi atamdır. Ya həqiqi, yəni məsələn, həqiqi atası deyil də, filan kəsdir baxıb buna. Bir də var həqiqi atası. Həqiqi atası deyil. Baxan adam buna, uşağa həqiqi atası deyil. Onun zövcələri ilə evlənməsində möminlərin heç bir, yəni təhlükəsi yoxdur. İzə qadav minhunna vatara. Əgər o oğlanları, yəni baxdığı oğlanları, həqiqi atası deyil, baxdığı oğlanları onları boşayarlarsa, iddətdən çıxarlarsa, yəni Allah Teala buyurduğu şəkildə 3 ay və ya 3 eyiz. Və kan əmrullahi məf'ulə. Yəni Allah Teala'nın əmri məf'ulədir. Yəni baş verib. Bu Allah Teala'nın yazdığı bir təqdirdir. Bu Allah Teala'nın yazdığı bir təqdirdir. Yəni doğrusunu yenə Allah Teala bilir. Yəni bunların hamısını təfsirlərə baxaraq Allahın yəni yardımı ilə və müvəffəqiyyəti ilə yəni sizə bunu çatdırdım. Ondan sonra gələn ayələr də onu bildirir ki, məsələn Mə kənə aləl-nəbi min hərac fi mə faradallahu lehu. Yəni peyğəmbərə yəni heç bir yəni harac, heç bir yəni təhlükə yoxdur. Yəni narahat olası bir şey yoxdur. Faradallahu lehu. Yəni Allah Teala bir şeyi ona fərz etdisə. Bu artıq 30 deyək ki 38-ci ayədir. Sünnətullahi fillədinə xalav min qabil. Bu Allah Teala'nın bir sünnəsidir. Yəni ondan da qabaq, yəni bu şeylər, yəni belə bir şeyləri Allah Teala hökm vermişdi. Və kənə əmrullahi qadaran məqdura. Bu da yəni Allah Teala'nın əmri qadaran, yəni yazılıb. Məqdurad yazılıb və Allah Teala da onu, yəni bu hadisə ilə həyata keçirmişdi. Sonra ondan sonra gələn ayədə deyir ki, "Əllədinə yubəlliğunə risalatillah." O peyğəmbərlər Allahın elçiləri. Allahın risalələrini çatdırırlar. Və yaxşavunəhu. Ondan qorxurlar. Və la yaxşavunə əhədən illallah. Onlar heç kimdən qoy. Yəni bu risalə. Yəni Allah nə əmir edibsə onu çatdırırlar. İnsanların qınağından, insanların danışmağından qorxmurlar. Yəni onlar yalnız Allahdan qorxurlar. Və kəfə billahi həsibə. Allah Teala yəni kifayət edər. Allah Teala'dan qorxması o peyğəmbərlərə kifayət eləyər. Mə kənə Muhammedun əbə əhədin min ricalikum. Yəni Allahın elçisi sallallahu aleyhi və səlləm Muhammed, yəni sizin atalarınızdan bir kişi, yəni sizin yəni kişilərdən bir kişi deyil. Yəni hansısa bir adam, adi bir adam deyil. O bəşər olsa da Allahın elçisidir. Allah Teala elçisidir. O özündən heç bir hərəkət eləmir. Kiminləsə evlənirsə də Allah Teala'nın əmri ilə, Allah Teala'nın göstərişi ilə. Vəlakin Rasulullah və xatəmən nəbiyyin. O Allahın elçisidir, peyğəmbərlərin ən axırıncısıdır. Və kənəllah bi kulli şeyin alimə. Allah Teala yəni hər bir şeyi biləndir. Allah Teala eşidib əməl edən qullardan eləsin. Subhanallahi bihamdi, əşhədu ənnə illə subhanakallah.